Hörmətli izleyicilerimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. Çinli mədənçilər 17 il əvvəl baş vermiş şiddətli zəlzəliyə məruz qalan tərk edilmiş bir mədən qazırdılar. Tapıntı adamları şoka saldı. 17 il əvvəl Çinin qərbində Richter cədvəli ilə 7.8 bal gücündə zəlzələ 118 mədənçinin olduğu mədəni məhv etdi. O vaxtdan bəri mədənin bu hissəsi bağlandı. Ancaq bir mədənçi təsadüfən aşkar edildikdə, bir qrup mədənçi bu yaxınlarda tərk edilmiş bir mədəndə işləməyə davam etdi. 17 il bir ölüm tələsində sağ qalmağı bacardı. Qurtarılan 59 yaşlı mədənçi Chongwai çox pis vəziyyətdə idi. O, yaxınlıqdakı xəstəxanaya aparıldı, həkimlər hazırda fiziki və əqli vəziyyətini yaxşı qiymətləndirirlər. Zəlzələ zamanı mədən tunelini saxlayan taxta konstruksiyalar çöktü və 118 nəfər məhv oldu. Çünkdən başqa bütün mədənçilər öldü. Yaşayabiləcəyinin yeganə səbəbi təmiz hava almağın yeganə yolu olan havalandırma idi. Bundan əlavə, dağlan mədənlərdə böyük qida ehtiyatlarının olması ona kömək etdi. Buna baxmayaraq, siçan və mamır yeməli idi. Bu, bir insanın bu qədər sərt şəraitdə uzun müddət həyatda qalmağı bacardığı ən unikal vəziyyətdir.